Tanrının xalqımıza bəxş etdiyi istedadlı övladları Azərbaycanın taliyində mühüm rol oynayıb. Sənət tariximizdə əbədi iz salan belə istedadlı şəxsiyyətlərimiz də öz missiyalarını dərk edərək, onlara bəxş olunan həyatı, ömür payını mənalı yaşamaqla, xoşbəxtliyi, kamilliyi sənətdə tapıb, yaşayıb, yaradıblar. Nəriman bəy onlar nəslinin istedadlı nümayəndələri kimi. Azərbaycanın xalq rəssamı, batal janrının, müharibə mövzulu əsərlərin müəllifi, görkəmli rəssam Vidadi Nərimanbəyov da belə dəyərli sənətkarlarımızdan idi.